Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Noyabrın ikinci yarısına artıq bir addım atdıq. Noyabrın 16-sının proqnozunu sizlərə təqdim edəcəm. Qoy o insanlar vaxtı böləndə deyir, bu bizim üçün necə olacaq, bu həftə yaxşı olar, nə bilim, bu gün yaxşı olar. Qoy hər saatınız, hər dəqiqəniz, hər anınız gözəl olsun. O insan bəzən adi bir xoş sözə ehtiyac duyur ki, o qəlbində olan o qaranlıq işıqlansın, qəlbində olan o sıxıntı, belə deyim, aradan qalxsın. İndi bu dəqiqə millətimizə, xalqımızə, mən insanların içindəyəm, bölgələri gəzirəm, baxıram. Hamının içində bir sıxıntı var, bir üzüntü var, bir mənəvi acı çəkir. Hətta inandırım sizi, pulu olanlar da, çünki çox problemlər var ki, o pul həll eləmir. Zərdüş Peyğəmbərin bir gözəl sözü var, deyir ki, bu həyatda ən dəyərli şeylər hələ pulsuzdur. Dostluq, sevgi, qardaşlıq, etibar, namus, qeyrət, bunu pulundan almaq olur. Pulundan verilərsə deməli, o yoxdur onlarda ki, pula satıb, dəyərsizdir. Yəni, bu dəyərli şeyləri, pulla alınmayan şeyləri qorumalıyıq. Nə deyim, Allahın bizim xalqımıza, bizim millətimizə rəhmi gəlsin, bu əzablardan, zülümlərdən qurtulsun. Bizim millət daşdan da çörək çıxarandır, tək ona mane olmasınlar, əlində olan almasınlar. İnanıram ki, bu çox qalmayıb, bu da olacaq. Bu da olacaq, tarixlər yaradan, tarixə düşən bir millət kimi, xalq kimi biz öz sözümüzü yenə deyəcəyik. İndi biraz o insan orqanizminə bənzətsək, həmişə deyirəm, xalq da bir insan kimidir. Xəstələnən vaxt olur, dirçələn vaxt olur, enerjili vaxt olur, sevgi dolu vaxt olur, özündən küsən vaxt olur. İndi biraz o çətin ərəfəsi də orqanizm kimi desək, bu da keçər inşallah. Məncə bu proqnozlardan daha vacibdir sizlər üçün. Yəni bunu düşünsək, beynimizin o vacib nöqtəsinə yazsaq, inanıram ki, proqnozdan daha səmərəli olar. Amma proqnozlar da deməliyik, çünki hamı əsasən onu gözləyir. İndi kimlərsə yəqin rəydə yazacaq ki, nə qədər danışırsan birbaşa müştərə keç, o da maraqlıdır, o da gözəldir. 16 noyabr 2019-cu ilin proqnozları. Qoç bürcü. Yaxın bir həftədə görəcəyiniz bütün işləri planlaşdırmaq, müzakirələr aparmaq üçün çox uğurlu vaxtdır. Bu istiqamətdə təcrübəli insanların məsləhətlərindən də yararlanmaq olar. Buğa bürcü. Bürcünüz neqativ kosmik ahəngə kökləndiyindən özünüzdə təpər tapıb müqəddəs işlərinizdən yayınmamalısınız. Yəni, insanlara əhəmiyyət olan işləri saxlamamalısınız. Xeyirxah əməllərinizi əsirgəməyin, şəxsi büdcənizə də xəsislik eləməyin. Əkizlər bürcü. İstirahət etməyə vaxtınız yetməsə belə, bu gözəl şənbə günündə savab işlərinizin sayını artırmağa çalışın. Qeybətdən, dedikodudan uzaq olun, xüsusən də böyüklərə mərhəmət göstərin. Xərçəng bürcü. Daxili narahatçılığınızın səbəbi qəlbinizə yaxın insanlarla lazımi münasibət qura bilməməyinizdir. Ümumiyyətlə, mən həmişə düşünürəm ki, insan problemi onun adı ki, Allahla olan münasibəti pozulur. Bizim başımıza gələn bəlalar da budur. Allahla münasibətimizi pozduğumuza görə bu müsibətlərə mübtəla oluruq. Və o da Allaha gedən yolda insanlardan keçir. İnsanlarla münasibəti birinci düzəltmək lazımdır. Bugün, yəni insanlarla lazımi münasibət qura bilməməyinizdədir problem. Bugün həmin qüsurları aradan qaldırın. Uzaq yola çıxmaqdan da çəkinmək lazımdır. Şir bürcü. Əgər ailə sevgi münasibətlərində vəziyyət normaldırsa, digər məsələlərdə heç bir probleminiz olmayacaq. Maddi durumunuzun da yaxşılaşacağı gözlənilir. Qız bürcü. Günün birinci yarısında baş tutmayan bəzi cəhdlərinizə görə üzülməyin. Çünki sonrakı müddətdə onun əvəzi artıqlanması ilə geri ödənəcək. Ağlınıza gəlməyən sürprizlərə də hazır olun. Tərəzi bürcü. Xoş ovqat yaşamaq istəyirsinizsə, oturaq işlərə son qoyun. Yalnız bu halda ulduzların bəxşişini görə bilərsiniz. Bugün ovqatınızı yüksəldən bir çox insanlarla qarşılaşacaqsınız. Əqrəb bürcü. Əsəblərinizi qoruyun ki, gün ərzində qarşınıza çıxan şanslardan lazımınca istifadə edə biləsiniz. Özünüzü ümidsizliyə sürükləməyin və daxili orqanlarınıza fikir verin. Oxatan bürcü. Qarşınızda böyük işlər durur və bu təqvimdə daha çox o barədə düşünməlisiniz.
Sizə kömək edə biləcək hər kəsdən yaxşı mənada istifadə etməyə çalışın. Ailədə isə sabitliyi qoruyun. Oğlaq bürcü. Əsas probleminiz insanlarla münasibəti normal səviyyədə tənzimləyə bilməməyinizdir. Bir qədər obyektiv olun. Bunu bacarsanız günün ikinci yarısında mütləq əvəzini görəcəksiniz. Su tökən bürcü. Bu gözəl şənbə gününün mahiyyətini sizin qədər qavrayan yoxdur. Amma qavramaq azdır. Bütün ruhunuzla Allah rızası üçün hərəkətə keçməlisiniz. Humanistliyinizi daha da artırın. Və nəhayət sonuncu bürcümüz balıqlar. Fəaliyyət göstərdiyiniz müəssisələrə baş çəkməkdənsə müqəddəs yerləri ziyarət edinmiş. Nəzərə alaq ki, bugün şənbə günü də ola bilər, siz işləmirsiniz, işləyənlər aiddir. Hətta işləyənlər belə işdən yayınıb enerji almaq üçün müqəddəs yerlərə getmək məsləhət görülür. Xeyirxah insanlarla bir araya gəlin, küsürləri barışdırın, zavallıları sevindirin. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.